geçse yaxşı. Yağın bahçesine tamah salmayıp her pöhre bağında bitse yaxşı. Salar hürmetini sirrini yayan, arsızdı günde bir gözel avlan, halal südənmişi gözaltılayan təmiz arzusuna geçse yaxşı. Amin olsun. Bak, bir 10 il keçer, 10 ildən sonra fikir edersen ki, filan vaxtı mənim qabağıma filan şey çıxmışdı. Mən onun böyründən keçdim, ama bu mənim şansım olmuş. Heç kim şansının böyründən keçməsin. Kimsə bəlməsədi, gözlədi hər anı, hər günü, ötən hər dəqiqəni söyləsin. Az günün mübarək, hər yaşa sevincinə qədəm at. Ürəyi səninlə dil, doğmaların, dostların, yaxınların, sevənlərin təbrik eləyir səni. Ad günün mübarək, hər yaşa sevincinə qədəm at. Ne güzel görsənir her arzum. Təbrik edirəm, ne bad günün mübarək. Bu təbrik səninə göstərilir. Ad günün mübarək, hoş günün. Sağ olsun, göğüsün, yekə kişi olsun. Atasın adına, atasın anasının adına layıklı olsun. Çok sağ olun. O gün olsun ki, hoş sadalarını eşitir. Sağ ol, bey. Sağ ol, anne. Çok sağ ol, baba. Sağ ol, din adam. Başa qarşı. O bir sırada yaxşı gözlədi. Buyur Məhəmməd. Saçını düzür. Belə yaxşı. Gözdür ha. Bir arzu gözdür. Yoxdur qabiliyyətiniz. Keçen yenə demişdi. Vur gelsin. Ne demişdi? Atasını oxşamasın demişdi. Ata. Senin arzumu güncəliyirəm. Göğsün yeşe kişi olsun. Kime alışıyor yoksa sen? Uşağım. Göğü oğlan olsun. Özde heç kime ihtiyacı olmasın. Akşam hazırlar. Peygamberin polisi 76 yıl. Ehtiyat, ehtiyaçsız bu olsun. Heç kime ihtiyacı olmasın. 95 yıl. Hem 95 benzinli gönlü de alırlar. Neresi? Çok mübarek. Nebi. 100 yaşa. Amin. Ver onu tortu kesin. Arzulurdu ki hamile desin 100 yaşa. 100 yaşa. Sardaşım 100 yaşa. 100 yaşa. 100 yaşa. 100 yaşa. 100 yaşa. Nice? Çok sağ ol. 100 yaşa. 100 yaşa ne be? Ne kadar istiyorsan? Ne kadar yaşamak istiyorsan? 100 yaşa. Ne? Min. Min çoktu. Bin yaşa. Ha, min yaşa. Oxay, oxay. Ha, sen deyil yumada. Nenem sana koydu. Nenesi. Nenesi en esen sağlam can bilirsin. Amin ya Allah. Atanı, ananı bilirsin. Ali ne diyeyim, özlü ağırlı olabilirsin. İnşallah. Koca nenesi. Koca nenesi, de. Büyük oğlan olsun, anaya ataya bakan. Çok sağ olun. Onun için mehriban olsun, ne bu? Hamsa Ali. Çok sağ olun. Birbirini sahip, birbirini hürmet saklanmaz. Hürmet tam sana müstündü. Çok sağ olun. Dayısı. Böyle oğlan olsun, sesi yükselmeden gelsin. Anası atasına hamımıza layık olur. Sağ ol. 100 yaşasın bir tane. Min, min. Bir yaşa. Bir yaşa. Bir yaşa. Atası.
məşğulam. Böyük kişi olsun. Böyük qardaşa, kiçik qardaşına deyək ki, böyük oğlan olsun. Min yaşasın. Öpürəm qardaşımı, İsrafil'i təbrik edirəm. Ay, gör nə deyir? Say İsrafil'dir, ay. Min yaşa, İsrafil. Ay, nəbi, ad günün... Min yaşa. Nəbi, ad günün mübarək. Bu məclis nə gözəl görsənir. Hər arzu, hər istək. Bu təbrik sənin üçün səslənir. Ad günün mübarək, xoş gününü görək. Çin olsun hər dilək, sən düşündüyün kimi. Ad günün mübarək, hər yaşa sevincinə qədəm at. Bütün sevənlər səni gözlədi, hər anı, hər günü, ötən hər dəqiqəni söyləsin. Ad günün mübarək, hər yaşa sevincinə qədəm at. Ürəyi sənilədir doğmaların, dostların, yaxınların, sevənlərin. Təbrik eyləyir səni. Ad günün mübarək, hər yaşa sevincinə qədəm at. Ürəyi sənilədir doğmaların, dostların, yaxınların, sevənlərin. Təbrik eyləyir səni. Ad günün mübarək, hər yaşa sevincinə qədəm at. Ölmər səni gözlədi, hər anı, hər günü, ötən hər dəqiqəni söyləsin. Ad günün mübarək, hər yaşa sevincinə qədəm at.